Gülüşü ilə ölkəyə səs salan komediyxana indi ölkə sərhədlərini aşır. Başoğlu zil dartacaq. Hər dəfə gəlirəm, o bir dənə mismarım var, əyirsən, verirsən mənə. İnansa otaq doludur, əyəri mismarla. Moskva şəhərində möhtəşəm bir konsert proqramı ilə görüşə gəlirik. Bunu evdəki tarışqa bilsə var ha. Güc olma, dur ayağa. Bu səhnələri hələ heç kim heç yerdə görməyib. İlk siz görün, siz də gülün. Ama gidelim. Yekək kizə bu normal danışır nə deyirsən? Konsertimiz aprelin 23-ü Vernadski prospektdə yerləşən Konqres Hall'da olacaq. Sizcə burada bir abstrakt məsələ var, yoxsa yox? Üstüvəl sağlıq, mən biraz naxoşlamışam, iyi bilmirəm. Biletləri kassir.ru. Relax. Mən relaxam. Bu kilaksdır. Və yaxud da ekrandakı QR kodu skan edərək əldə edə bilərsiniz. Biz də baxaq, könlümüz asılsın, nə deyirsən etsin. Yayımın baş sponsoru Berk Soyuq çayları. Sponsorlar QX Məişət avadanlıqları, Bomba Beloçka tumları, Baku Avtomol, Qardaşlar Mebel, Permalit boyaları. Ay ana, atam harda qaldı? İçəridə elçilərim var axı, gözləyirlər. Az bir gəlir də, nə olub bala? Əlim yandıdasan. Bu, aman bir elçiliyimizi adət-ənənəyə uyğun eləyək. Ana, sən də mənim bir valideynim sayılırsan. Gəl gedək, hərbi sən ver. Qız saatlı bomba deyil, əmil, bu saat partlayacaq. Ana, saatlı bomba olaram da, bütün yaşıtlarım ərə gedib, bir dənə mən qalmışam evdə. Buna bax, bir dənə qızı var, saralıb solub. Az dipçək gün uzatsan, sən solasan. Narahat olmayıb, bala, sən gedərsən. Verəcək gedərsən, gözlə. Gözlə, dədəni gözlə. Bu deyək, gəldi. Mən dur, elçilər kimlərdir? Əbi, düşbləri gəldi, sən. Sən haradasan bir saat deyil. Cəmat gəlib oturub evdə, sən yoxsa səni gözləyirlər. Bəlkəsin. Kızım, buraya dələ tutsan bəlkə. Nə vaxtdan gəlir elçilər? Bir saat oturublar evdə. Demə, qoy elə görsünlər ki, biz naz eləyənik. Sıra elə gəldi, verməyin, hələ bir tələsməyin hələ. Tənt etməyin özümüzü. Bunlar kimlərdir, nəçidir? Aytan, yenisəli kimlərdəndir, nəçilərdəndir? Day bir yerdən ver məni gedim. Az bir yerdən ver məni gedim, nədir? Pomidordur bu, pomidordur bu, bir yerdən verək getir, ərikdir. Rigorovka ver, rigorovka ver qızına. Ya bu rigorovka qanır, asla deyirəm, dədənin yanında ayıqdır da, ay qaralı dur. Aytan, uzatma da, ver gedim də day. Rigi. Az rigi, verəcək gedərsən, bana dədənin yanında ayıqdır. Kızım, biraz dala dur kızım, biz anam... Ayna dur kızım, ayna dur, darıxma. Dədən səni verəcək. Kimdir bunlar, yəni bilək kimdir? Yuxarı qonşu var idi, o qızı məsləhət görür, deyər qohumlarıdır. Olar. Danışaq görək, nədir. Amma biraz nazlı qozdu olaq. Ay ata, bir dənə mənə bax, saralıb soluram, verin gedim də day. Ay qızım, narahat olma da, sən narahat olma. Mən sənə demişəm, səni ərə verəcəm, demişəm, avqustda kimi mən səni əridəcəm. Gördün? Narahat olma. Narahat olma da, pərdanı açırıq ata bala, deyirəm ki, getdi ki, biraz nazlı qozdu olaq. Nazlı qozdu olaq. Keç da, keç bir abromu. Keç görün daha. Keç görüm ay. Biraz nazlı qozdu olaq. Ay bala, bunlar orada qaldı. Ay, salam aleyküm, xoş gəlmişsin. Salam. Xoş gəlmişsin, Ağsaqqal. Sağ ol. Salam aleyküm, Salam bacı, salam. Bir daha xoş gəlmişsiniz. Hoş gününüzə gələk. İndi bilmirəm, indi söhbətimizi sizlə eləyək, yoxsa Ağsaqqalla eləyək? Ağsaqqal deyəndə bizim
Oğlumuzdur. Oğlumuzdur. Oğul budur. Bəli, bəli. Oğlumuz budur. Ben niye ləngitmisiniz? Dən getmisiniz deyəndə özü dedi ki, ata, mən iş qurum, karyera qurum, ondan sonra həyatımı quracam. Laf yaxşı, laf yaxşı. Yoxsa əlindəki gülə baxıram, deyəsən karyeranı quramıyıb. Şükür bu günə. Şükür, şükür deyək. En azından şükür deyək. Şirin çaylarımız da geldi. Tələsdirmə, tələsdirmə. Qızım. Dala. Aa qızım. Keş kuxnaya. Dala, hələ tələsməyək. Keş kuxnaya. O, bayaq anasının bir şey, biraz qanı aşağıdır, dedi kızım. Şirin çaylı ona görə. Elə bilirsiniz, tələsib şeydir, yox. Yox. Bəli. Maksud müəllim, Bəli, buyurun. biz sizin qapınızı xeyir iş üçün döymüşük. Bəli. Deməli biz oğlumuza tərbiyəli, ağıllı, belə gül kimi bir qız axtarırdıq. Sizin qonşunuz var, Rəsmiyə xanım. O bizim qohumumuzdur, uzaq qohumumuzdur. Dedi ki, bizim qonşuluqda gözəl bir qız var belə. Kukla kimi tərbiyəli, halal süd əmmiş. Çox yaxşı qızdır. Ona görə gəldik sizin qapını döydük. Sağ olsun Rəsmiyə xala. Mən məsləhət bilibdi. Bir dənə bu iş alınsın, gedib ona qəşəng qırmızı kofta alardım. İdarə elə. İndi Maksud müəllim, Bəli. fikirləşirik ki, əgər sizin qapını döymüşüksə, düşünürəm ki, qızı almasaq gedəsi deyil. Yox, niyyətiniz çox ötdürmüsünüz, ötdürmüsünüz. Şükür. Yox, bir söz demirəm, deyirəm yəni hər şey vaxtında yaxşı idi. Elə bir ki, banan qaralıb da, bildin nətər. İndi belə gəlin danışaq da. Buyur. Gəlmişsiniz, xoş gəlmişsiniz bir daha. Hörmətli olasınız. Manaf Ağayevin bir bir sözü var, deyir, biz torpaqdan əmələ gəlməmişik. Bizim də böyüyümüz var, bizim də ağsaqqalımız var. Mən deyərdim ki, bir dənə biz də bir ağsaqqallarımızla, bir böyüklərimizlə bir məsləhətləşərdik, görək nədir, nə deyil. Ona kimi də bir qızla da oğlan bir danışardılar, bir söhbət eləyərdilər. Görək, xasiyyət tuturmu, tutmurmu? Bəli. Bu, bütün mötəbər şeydir bu xasiyyət. Ayata ehtiyac yoxdur, biz WhatsApp-da danışmışıq görüntülü. Əla da xasiyyətimiz tutur. Ziqrovka ver. Qızım, bəri gəl. Reysindən çıxırsan qızım. Biraz reysinə düş. Müasir gənclərdir. Bilirsinizmi? Yenə deyirəm, xoş gəlmişsiniz. Bir daha xoş gəlmişsiniz. Bilirsiniz, bu mənim evimin tək qızıdır. Gələk qızı da verəndə hər yoldan keçənə də qız verməyəsən. Əlbəttə. İndi məsələn, siz yoldan keçdiniz. Gəldiniz, girdiniz bura. Yəni, qızı verəksə, bu da olmur. Gələk araşdırasan, bir maraqlanasan, görəsən ki, bu oğlanın atası kimdir, anası kimdir, nəçidirlər, kimdirlər, haranın da yuvasının o söhbətidir, haranın da yuvası. Bunları bilmək lazımdır. Çünki, özünüz baxın, bütün xəbərlərdə, bu saytlarda var. Bu dəqiqə boşananlar evlənənləri keçir. Günə bir 3 dənə evlənən varsa, 5 dənə də boşanan var. Bu statistika heç düzgün gəlmir. Ona görə də mən də düşünürəm ki, bizən bir bərkidək, işi bərkidək, təməlin, betonun yaxşı tökək. Çünki indi qızdır. İndi qız tak ki, onun nəyi sevib. Sevib. İndi oğlan da onu sevib, bu da bir şey deyil. Amma bu deməz ki, biz sırazı verək. Əlbəttə. O sırazı o nə deməkdir? Bilsən, deyir, indi qızımdır, indi həvəslidir, amma bilsən, deyir, o qızı başlı başına qoysan, ya zurnaçıya gedər, ya halvaçıya. İndi soruşmaq ayıb olmasın. Ağsaqqal da, yəni bəy, nə işlə məşğuldur? Bəy zurnaçıdır.
Yəni- yəni qardaş, necə yəni zurnaçıdır? Yəni birbaşa zurnası da yəni. Zurnaçı da. Bundan da yox, düzdürmü? Düz başa çöpür. Gəlin gətdilərə zada gedir də evdən zurna ilə gəlin çıxardır. Bağzalı ilə. Yox, bilsən məsəldə o elə bir şey o atalar sözü oturdu. Oturdu. Bəli, mən deyirəm ki, bu qızı başına qoysa bu zurnasıya gedər, bu halvasıya gedər. Bu elə bu gedir zurnasıya. Yox, yəni Bəli. evlənəndən sonra zurnanın daşını atacaq. Necə? Bunun elə bir əmsi Rusiyyətdə işləyir, yaşayır. Hə, evlənəndən sonra gedəcək əmsinin yanına işləməyə. O gözəl, o gözəl. Belə bilmək olarmı ki, məsəl üçün bu Rusiyyətdə nə işlə məşğul olacaq? Halva işinə baxırlar, halva işinə. Necə halva? Halva da, halva. Halvaçı. Burada zurnasıydı, gedir Rusiyyətə, olur halvaçı. Adı yox, elə atalar sözü əyninə deyilir. Yəni biz buna başlı qoyduq ya başlı qoymadıq. Bu elə bu halvaçı ilə zurnasıya gedir bir şey elə. Onu belə bir şey eləyək. Tapmısan amma tapmısan. Hı? Belə bir şey deyim, yaxşı, tutaq ki bu getdi bu Rusiyyətə işləməyə. Qız nətər olacaq? Qız bizdə qalacaq. Oğlan oradan ay pul göndərəcək, qız bizdə qalacaq. Qız aparmayacaq? Yox, Hə, qız qalır burada. qız qalır burada. Oğlan gedir Rusiyyətə. Oğlan gedir Rusiyyətə. Ya, incimin, xahiş edirəm. Ya, Allah söhbət. Maqsud müəllim, o işi qurandan sonra qızı götürüb aparacaq. Ya, qursun, gəlsin, götürsün, aparsın. Mən ona bir söz deməm. Mən elə şeylər çox görmüşəm, xahiş edirəm. Xahiş edirəm, üzü sulu. İki daşın arasında dedin, ey Moskvalı, inanmacımdı. Mən deyim, Gel özün danışıydın. danışıydın. Hə, dur da nəyə oturmuşsan? Ağsaqqala kömək lazımdır, yoxsa özü çıxıb gedir? Gəlir, gəl. Bunların qızı Sağ olun, sağ olun. tərbə növşədir. Şeylə qapını bağını yoracaq. Şirin çay da sıradı, nəyə gətir, düzmüsün. Qoy bir də elçiliyimizi eləyək də bil. Ay ana gördün yenə atam məni vermədi. Ay Allah mən yenə evdə qaldım. Yaxşı. Neyniyəcəm mən? Yaxşı, qızım. Bu yaxşı da, biz də ərçün yanırıq. Sən də Maqsud, gərək biraz fikirləşərdin də, risk yox deyirsən, nə olub? Mən bunu verdim, sonra bu meran kimi yeni üstümə gələk. Neylə, lazımdır. Hər adama qız vermək, ölçü pisif vermək lazımdır ki, sonra boşanma olmaz. Lazımdır. Sümüşkandan nətər danışdılar. Ay kürəkən, nə olub? Bax, məni gətirmirsən bu Baku avtomola. Nə məsələdir? Bir danış görək. Bilsən, qaynanəm, mən açıq danışmaq istəyirəm. Açıq danış. Mən pisirmişəm. Bu. Mən pisirmişəm də qaynana. Mən bir kürəkən kimi sənə onu deyim ki, mən pisirmişəm. Niyə ay bala, nə olub? Bir denən görüm. Bilsən, qaynana, mən sənin qızını alanda, sənin qızının hamı məni qınadı. Hamı məni qınadı ki, sən o Mahirənin özündən 10 yaş böyük qızını Mahirənin lombardına görə alırsan. Amma mən yanılmışam. Mən fikirləşdim ki, sənin qızını aldım. Mənim əlim bala batdı. Batmadı. Qaynana əlim bala batmadı. Batdı, amma bal da ölüydü. Bal da ölüydü qaynana. Vay bala, ay kürəkən, sən bu maşınlara nəyə baxırsan? Bir de görüm nə demək istəyirsən? Qaynana, heç nə demirəm. Bir dənə sən mənim ad günümü yadına sal. Bir dənə səndən mənim xahişim odur ki, mənim ad günümü yadına salsan bir dənə. Hansını deyirsən bala? O Bodrumda ad gün eləmişdim sənə, onu deyirsən?
Yoxsa bağ almışdım sənə, orada sənə üçün ad günü eləmişdim. Onu deyirsən, hansını deyirsən? Ya qaynana, gəl keçmişi qurdalam ya. Gəl keçmişi qurdalam ya qaynana. Onu eləmişsən, o olub keçib. O olub keçib, gəl keçmişi qurdalam ya. O, bizim bu həyatda hər bir insanın bir borcu var. Övladın borcu nədir? Anıya, atıya qayğı göstərmək. Qaynananın da borcudur ki, kürəkəninin hər il ad gününü qeyd eləsin. Onun borcudur, onun əbədi borcudur. Əbədi! Sən demirsən axı, bala. Sən bir... Əbədi! Əbədi. Bildik də, ay kürəkən. Bilsən, qaynana, mənim 3 gün bundan əvvəl ad günüm oldu. O ad günümdə sən məni nətər təbrik elədin, qaynana? Xoşun gəlmədi, kürəkən. Ya, qaynana, oydu mu təbrik? Oydu mu Lombard Mahirənin kürəkəndə təbriki? Bir dənə mənim WhatsAppda sən şəkilimi qoyumsan, özdə tək yox. Ailəvi bir şəkilimiz vardı. Onu biraz yaxınlaşdırmışsan, yazmışsan ki, kürəkən ad günün mübarək, nə yaxşı ki varsan, bənövşəyi ürək. Bilsən, qaynana, mən sarayın qızını alsam da o məni elə təbrik eləyərdi. Mən Xatirənin qızını alsam da o məni elə təbrik eləyərdi. Lombard Mahirənin kürəkəndən təbriki belə olmamalıydı. Belə, tam başqa cür olmalıydı. Tam başqa cür olmalıydı. Heç olmasa ürək qoydun ha, o ürəyi bənövşə eləməzdin. Nə olardı ki onu qırmızı ürək eləsən? Nə olardı ki? Sən orada bir dənə yaz ki, nə yaxşı ki varsa. Sən o yazı yazdıran nə yaxşı ki varsa. Öldüm yerə girdim. Gərək mən öləydim. Mən onda başa düşdüm ki, mən sənin kürəkənində ölüm. Bilsən, mən Lombard Mahirəni nəyiyəm? Sumka daşıyanı. Mən sumka daşıyanım. Mən sumka daşıyanım. Ay oğul, ay kürəkən, sən niyə belə deyirsən? Mahirə səni elə bir təbrik elədi ki, getdin, yığdın bütün dostanşu, başuva. Bu restoranda sənin üçün ad günü elədim. Əlin cibində çıxdın restorandan. Mahirə də bundan artıq neynəsin sənə? Ya, qaynana, gəl belə danışaq, Mən ordusuz da ora dostaşlarını yığmışdım. Onlar elə hərəsi mənə 50-50 cibimə qoydu, onunla da mən şotu bağladım. Lombard Mahirə şot bağlayan deyil. Şot bağlayan deyil sənsə. Bilsən, mən deyim ki, sındı, qəlbim sındı. Qaynana kimi qəlbim sındı. Çox peşmançılıq çəkdim. Ki, mən niyə bu qızı aldım? Əgər mən qız alıb bugün burada əsəbləşəcəm, mən səni niyə qızım? Mən əsəb keçirməməliyəm. Lombard Mahirənin kürəkəni əsəb xəstəsi olmamalıdır. Amma mən əsəb xəstəsiyəm. Niyə? Əsəb xəstəsi olmuşam mən. Ona görə də mən qərar vermişəm boşanırıq. Sənin qızından boşanırıq. Boşanıram nədə? Ya boşanırıq, ya da nəsə belə bir şey. Nəsə belə bir şey. Mənə bax görüm, mən ölmüşəm, sən boşanasan. Hə? Boşanıram nədir? De görüm dərdin nədir? Hanı sənin ad günü? Hanı nəsə belə ad günü nə istəyirsən? Bu boydan avtomola gəlmişik. Hə? Bu boyda mən maşınlar birinə barmağını qoy, Mahirə sənin üçün olsun da. Get görüm yanağını. Yanağını get görüm bəri. Bura get görüm. Get görüm də. Sənin maman ölməyib. Sənin maman ölməyib. Gəl görüm. Gəl bir maşın seç. Lombard Mahirənin kürəkəndə belə deməlidir də, yəni hansı sən seç. Qoy barmağını hansı maşını istəyirsən ona, Mahirə də alsın da sənin üçün. Qaynana, barmağımı qoydum bu dizilərin üstünə, elə bunu alma. Bunu almağa qəşəkdir. Ad günümə elə hədiyyəm bu olsun. Bunu da söyləyərik də elə mən ki, buradan sürüb çıxmayayım da. Evakuator çağırarıq Bakı avtomobilin qabağından. Bunu belə mindirər yora bantikli zaddır. Şəhərdə də dəyirik bir 2 saat sürsünlər. Üstünə də belə yazıb vurarıq ki, Lombard Mahirədən kürəkəndə ad günü hədiyyəsi. Onu da mən qoyayım Instagrama, sosialda zadda yayılsın. Adamlar var idi, deyir, sən Mahirənin Lombardlarına görə getdin onun qızını aldın. Qoy onlar da yansın, tökülsün ki, Mahirə kürəkəndən nə alıb? Cilli. Bala, bəlkə görüm. Da bunu demədim də seç. Bu boyda avtomoldur. Bir dənə toklu maşınlardan birini seç, götürək çıxaq. Nə oldu yenə dilin çıxdı çölə? Tokla eləmi?
Problem yoxdur. Bilirsən qaynana, insan həyata gələndə anasını, atasını seçə bilmir. Nədir odur? Nədir budur? Amma qaynanasını seçə bilir. Qaynanasını ayırt edə bilir ki, mən bunu seçdim, mən bu qaynananı seçdim, bu dünyada bu qaynana ilə davam edəcəm. Mən seçimimdə səhv eləmişəm. Mən seçimimdə yanılmışam. Mən seçimimdə düzələmədim. Düzələmədim. Mən deməli sənin kürəkəni yox, sumka daşıyanına. Sumka daşı. Evi yox qaynana, evi yox. Evi mən alacağım, bunu alacağım mən. Mən bunu alacağım, mən bir dənə gedim, sən bir dənə mənə bilet düz qoş elə, mən bir dənə gedim Moskvaya. Mən işləyib gələcəm səndən. 20 il, 25 ilə mən bunu alacağım qaynana. Pisik deməyəm. Qaynana, pisik deməyəm. Lombardı Mahirə əgər günü bugün kürəkəndə bir dənə ciyel ala bilmirsə, onda nə Lombardı Mahirə oldu? Neyinəm onda bu şubanı, mən deyirəm, mən hər yerdə deyirəm, mənim qaynanam şuba giyinir. Neyinəm onu? Ay kürəkən, mənə bax. Ölmüşəm mən sənə arvad boşuyub Rusiyaya gedirsən, 20-25 il işləyirsən. Dünlü sal içəri. Bunu istəyirsən? Mahirə sənin üçün maşını alar, heç şey yoxdur. Heç nə olmaz. Onda bir şərtdən bu barışığa razıyam. Öp bir dənə. Sən mənə kürəkən, sən mənim oğlumsan. Bura gət görüm. Ondan mən də səni öpəcəm. Öp görüm. Dadlısan, dadlı. Sən boşuna dönüm, məncə görüm. Gəlirəm, Boşuna gəlir. Mənim bir dənə şəkilimi də tək. Dur qabağında. Benim bu çöreği yedik ama nəsə çatmır. Səncə? Berk. Düppədiz. Qardaş, bizim berkləri ver. Hansını içirsən? Şaftalı, feyxua, mango yoxsa marakua? Mango ilə başlayaq. Mən şaftalı ilə. Səsə var. Yoxdur da mango. Sənin dədən mənim cehizlərimin heç birini bəyənmir. Bunların hamısının vaxtı keçir. Ana bax, Quixin belə çaynikı olan yerdə sən nə belə çaynik işlədəsən? Bu Quixin nə gözəl ütüləri var. Köhnədən ayrıla bilirsən ki, təzədən xəbərin olsun. Təzə radiatorla çıxıb, sən bu plitkadan çıxa bilmirsən. Bu Quixin toz soranın nə gözəldir. Heç səsi də çıxmır, Görürsən ana, Quixdə olmayan məişət avadanlığı yoxdur. Bir dənə buna bax, gör necə rahat. Masanın gözəlliyinə bax, bizim qonaq otağımıza necə yaraşır. Mətbəx üçün masa. Çox gözəldir. İşçi masaları, dolablar, toplantı masaları, qeydiyyat masaları, gözləmə oturacaqları, ofis divanları, smart masa, ofis kresloları. Qardaşlar mebeldən tapa bilərsən. Bax, bu gördüyün ofis mebelində alıb göndərəcəm atava, kabinetində rahat əyləşsin. Mən bu mebelləri gördüm, ağlım çıxdı başımdan cavan şir. Heç bildim ki, nəyə gəlmişəm. Qaynana, mənim xalam oğlu maşın alverçisidir. Ondan da gedib maşın ala bilər ya. Zəmanət verib. Baku Avtomolda satılan bütün maşınlar yalnız rəsmi nümayəndəliklərin maşınıdır. Baku Avtomolda həm Koreya, Yaponiya, həm Çin brendləri, həm klassik, sport, Avropa avtomobilləri, bir sözlə hər cür avtomobillər ala bilərsən. Ünvan da rahatdır, Babək prospekt. Dedim, elçilər gələnə kimi bu Belçika tumlarını çıtlayaq, başımızı qataq. Tələsmə, qoy elçilər gəlsin, geçsin, sonra açıb çıtlayarıq. Yo, mən Belçika tumunu gördümsə özümü saxlaya bilmirəm. Elə mən də.
Dostlar, Master Tools şirkəti olaraq möhtəşəm Ramazan kampaniyasına start vermişik. Kampaniyamız nədən ibarətdir? Düz mart ayının 1-dən mart ayının sonuna kimi, yəni Ramazan ayı boyunca bizim bütün boyalara, həm Antiqa Signoria, həm də Permanent boyalarına 15% endirim əldə edə bilirsiniz. Məncə bu möhtəşəm kampaniyadan istifadə etməyə dəyər. Ünvanımıza deyim, ünvanımız çox rahatdır. Əhməd Rəzədə küçəsi 203, Master Tools mağazası. Bala, beni götür apar bu evden. Ben ta bu evde yaşamak istemiyorum. Salam xala, nə tərsin? Qonşular eşitdi ana, nə olub? De gör, nə olub yenə? Bak bu toz soranlar evi toz soranlardım bala. Deden orada başladı benim dedeme sövmeye ki sana verdikleri cehize ben ne diyeyim. Bütün televizyona bakamıram bunun sesinden dırıldayır. Tullat söyle. Dedim bu yaşında sen de dırıldırsan da indi seni götürüp atım çöle. Tabii yaşamak istemiyorum bundan. Ayrılmak istiyorum bala. Ay ana, qonşular eşitdi. Bu raketa qutarıb, ana. Bu toz soran neysə, dədəmi də qınama. Dədə bu dırıldayır yox, bunun dırıldamağı da qutarıb. Bu neysə bu raketanı. Bala işləyir, işləyir. Nətər yanın ne edirsən bunu? Bu, dəymə ona, dəymə. Hə. Ana, ayrılırdınız, birinci uşaqda ayrılardınız, ikinci uşaqda ayrılardınız, üçüncü uşaqda ayrılardınız. 6 dənə uşağınız var, hamısı da yer eləmişsiniz. İndi ayrılıq vaxtıdır. Bana ta yaşayamıram, götür bunları. Koy maşının bagajına, beni apar. Beni apar. Beni apar. Bildim də bir dəfə. Beni apar. Bir dəfə dedim, bir dəfə. Gözləbdən bunu qoyun. Bunu koy. Koy bala, koy. Bunun içində nə var ana? Benim eşyalarım. Yavaş ol, tut sorandan yavaş ol. Sen sorandan, ana bunun nə yavaş ol. Yavaş. Yavaş harap eləyərsən, yavaş. Kəmərdən mindir maşına. Bəlkə arxada oturasın ana. Yox, elə qabaq yaxşıdır. Gözlə. Qabağa narahat minirsən, ona görə. Bala, bura nətər minirdim, dayan. Yox, sən qabağa minərdin də, daldalan. Bala. Bildim, sən zaten elə yox. Bala, nətər idi, bala? Gözlə ana. Gözlə, elə yox, ana. Belə yox, ana. Bunu bura. Bu belə taxıb. Yox, ana. Bala, bu nətər idi belə, bala? Gözlə. Elə yox, elə yox. Elə yox. Oturdun? Ha. Gülümdü, bunu her dəfə maşına bindiğimi gülümdü. Otur evdə də ana, otur evdə də ana. Otur evdə də. Gel ayağına bak. Gel bak. Salam, hoş gəlmisiniz. Sen çok sağ ol. Salam, Məli üçün. Hoş gəlmisiniz. Bak ana bak görürsen. Bak.
Quixin nə qədər toz soğuranları var. Bildiyin. Bax, ürəyin hansını istəyir, seçək alaq. Özü də qəşəkdir, səssiz işləyir. Evlərini bax, bununla toz soğuranlar, nə toz soğurandan səs gəlsin, nə də dədəmdən səndən. Ay oğul, toz soran bəhanədir. Sənin dədən yola gediləsi adam deyil. Hayır ata, 40 ildir evlisiniz, 40 ildir yol gedirsiniz. Da gəlib çıxmışsınız yolun axırında, indi deyirsən ki, yol gediləsi deyil. Abala, bax keçən səfər sulu qar yağırdı. Dədənə dedim ki, ay kişi dur çıxaq təmiz havaya, biraz təmiz hava qəbul eləyək. Ma çölüb qışqırır ki, az mən çinmişəm, istəyirsən çölə çıxım, sətəlcəm olum. Dedim mən səni öldürmək istəsəm, səni soyuğa niyə çıxardıram? Elə evdə qazı açaram, dəm qazından boğularsan da. Ma gör nə deyir. Yaşanlası adam deyil sənin dədən. Sənin də dədəmi öldürmək üçün hər bir variantı var. Böyle. Gədir seçəklər, birini seçək, hansı xoşu gəlir, seçək, alım sən, bax. Bala, səni xərcə salmaq istəmirəm, bala. Səni xərcə salmaq istəmirəm. Hansı ürəsi var? Deyirəm, eşitsən, bəlkə bu köhnə prisosu verək. Onun pulunu, yarısını çıxsınlar da sağ güc düşməsin. Bunu deyirsən, ana? Hə, oğul. Bu 85-ci ilin tosorandır. Bunu kim verər, kim işlədən var? Bu antik vardı. Bunun bilirsən nə qədər qiyməti var? O vaxt olub da, indi yox. Bunu deyirəm, bunu nəyə gətirdirdim mən? Elə. Seç, bax, buradan birini seç. Qoy bir dənə seçim. İstəmirəm də sağ güc düşsün, bala. Bax, burada var, bax. 133 manat olan var, bax burada. Yox, onu istəmirəm. 117 manat olan var. Yox, onu da istəmirəm. 145, 155, 170. Bunu istəyirəm, oğul. 172 manatdır. Hə. Heç istəmirsən, məni xərcə salasan. Qəti istəmirəm, bala. Ev yox. Evsən, ma baxıq. Qoy sağ güc düşməsin da. Qoy mən sağ kömək eləyim. Bunun üstündən sən biraz şey eləyəsən. Anamdan verirdim. Qoy yerinə, qoy yerinə. Qoy yerinə, lazımdır. Qoy yerinə. Qoy yerinə. Mən görüm. Dünən sənin maşındakı qız kim idi? Kəmalə, sənin burada nə işin var? Cavanşir, mənim sualıma cavab ver, mənə vaxt uzatma. Mənə vaxt uzatma, Cavanşir. Atam dünən səni maşınında qızla görüb. Ayıbdır, cəmaət qıraqdan baxır, ayıbdır, evdə söhbət edərik. Evdə zatda söhbət yoxdur. Gəlmişəm, burada söhbətimizi eləyəcəyik. Eşidirsən məni? Bana vaxt vaxt qazanma, Cavanşir, söhbəti uzatıb vaxt qazanma. Özdə bu askılı xəbərçidir, gedib hamıya gələcək. Mənə dəxli yoxdur, mənə dəxli yoxdur. Nə olub, denə, nə olub? Atam dünən səni maşınında qızla görüb. Kim idi o qız? Məni, ola bilməz. Cavanşir, uzatma. Mən uzatmıram. Uzatma, vaxt qazanma. Mən qazanıram, mən heç vaxt qazanmamışam. Mən nə vaxt sən sual vermişsən, mən sənin sualıma cavab vermişəm. Ömrü boyu mən fikirləşməmişəm nə deyəcəm. Mənim həmişə sözlərim mənim dilimdə olub. Demişəm, nə deyəm, hamısı fikir hazırdır. Deyim nədir?
Deyim nədir? De. Sən neçə vaxtı demirsən ki, Hə. mənə maşın sürməyə öyrət? Hə, deyirəm. Deyirsən, Hə, demirsən. deyirəm. Hə, Hə, nə həmin o dəxli? qız da, maşın sürmək üçün qazanlar müəllimə də təlim müəlliməsidir. Getdim onu danışdım ki, gəlsin sənə maşın sürməyə öyrətin. Budur mənim yaxşılığım. Hə, maşın sürməyin o qıza nə dəxli var? Necə? Cavanşir? Bəs sənə maşın sürməyi kim öyrət? Kişi öyrətsin. O qalıb bircə Kəmalə. Hə, Cavanşir, mənə bax, yalan danışma. Atam dünən sənin maşında... Sənin atanın atasına lənət, nə deyir? Qızın qucağında gül buketi görüb, Cavanşir. Sən təlim müəlliməsinə gül buketi verirsən. İndi cavab ver, Cavanşir. Bax, fikirləşmə, ya. Fikirləşmə, nə fikirləşmə? Vaxt qazanma, nə var onu deyirəm. Mən vaxt qazanmıram. Mən aləmə çörəkdən başqa heç nə qazanmıram. Vaxt qazan. Mən nə vaxt qazanıram? Sual vermişsən, cavabı da vermişəm. Mənim vaxt qazanmağa mənim ehtiyacım yoxdur. Mənim bu həyatda bir dənə ehtiyacım var. Onu da çörək qazanmaq, onu da qoymursunuz. Nə atan qoyur ki, mən buradan meybeli düzəldim, nə sən? Cavanşir, bir dəqiqə vaxtım var. Tez özümə bəraət qazandır. Hazırdır. Hazırdır? Demirsən bəraət hazırdır da. Hazırdır. Mən elə bir ki, müəllimə ilə danışdım. Dedim, mənim həyat yoldaşıma maşın sürməyə öyrətməyə gedək. O da dedi ki, bugün mənim ad günümdür. Qalsın sabaha. Belə deyəndə mən də düşdüm oradan. Bir dənə gül buketi aldım, verdim ki, ad gün təbrik edim. Həm də səni belə yaxşı öyrətsin də. Bu qədər. Mən ona ne gül alıram? Mən gül alsam elə səni alaram. Mən sən bilirsən ne gül almıram? Niyə? Niyə almıram? Niyə almırsan mən mənə heç vaxt gülə gül vermərəm. Cavanşir, söhbətdən çıxa bilmir səni. Söhbətdən çıxa bilmir. Nə söhbət? Nə söhbət? Atam səni dünənləri Tonda. maşında o qızın əlindən öpən yerdə görüb. Bax, buna nə deyəcəksən? Fikirləşməyə, Cavanşir, vaxt qazanmayın. Sırası cavab ver. Cavab ver. Nə var onu de? Deyirəm, qoyursan ki, dedim, şərait yaratın. Mən də cavabımı verim. Vaxt qazanırsan. Vaxt qazanmıram. Yalan danışırsan. Yalan danışmıram. Sən deyən kimi, bayaqdan deyən kimi cavabımı verirəm. Deyən kimi cavabımı verirəm. Cavab hazırdır. De. Cavab hazırdır. De. İki variant var. Nə iki variant? İki variant deyirəm. İkisindən birini seç. Da variant nədir ki? Mənə olanı dinə. Olanı deyirəm. Olanı deyirəm. De. Mən ona gülü verəndə o götürmədi gülü. Götürmək istəmirdi. Dedi ki, bəs qıraqdan baxarlar, pis başa düşərlər, qaynatan görər, qaynanən görər, pis başa düşər. Deyər ki, yəqin mən bundan sevgiliyəm. Dedim, mən sənin ailəndə söz-söhbət salmaq istəmərəm. Sənin gül kimi ailən var, gül kimi həyat yoldaşın var. Elə bir qadına xəyanət eləmək olmaz. Mən bu barədə onunla belə danışdım. Gördüm, o qədər belə şəxsiyyətli qadındır, ailə dəyərlərinə hörmət verən qadındır. Mən ona dedim ki, icazə verin, sizin əlinizdən tutum və sizi öpüm. Mən bir dənə onun əlindən tutmuşam, bir dənə etmişəm o sözünə görə. O da səni düşündüyünə görə. O da səni düşünüb deyil, mən də səni düşünmüşəm. Və sana, mənim başqa söhbətim olan mən. Qane oldu, qane oldu. Amma əgər belədirsə, istəmirsənsə məni o qadınla bir də bir yerdə görürsən, heç bir problem yox. Mən bu dəqiq ona zəng edərəm. Deyərəm ki, mənim yoldaşım maşın sürmək istəmir. Qoyalım, metro ilə geçsin, metro ilə gəlsin. Metro ilə geçsin, metro ilə gəlsin. Onsuz da biz ölüb torpağın altına girəcəyik də, düzdür? Nə deyirsən bu torpağın altına? Yox, Cavanşir, dedim, başa düşdüm də, yaxşı, eybi yoxdur, denən gəlsin. İmkan vermirsin çörəyimizi qazana. Yox, qazanda eybi yoxdur. Bu meybelləri sən gəl, mənim vaxtımı alırsan. Bu meybelləri biz düzəltməliyik, verməliyik yaxı. Bağışla Cavanşir, bağışla. Bir işdir də, indi eybi yoxdur. Mənə əsəbləşdirdin, mən bu gecə evə gəlməyəcəm. Niyə? Hara gedəsən? Gedəcəm bacımgilə. Bacımgilə. Bax, şura dönüm, evə gəl. Yox, bacımgilə. Bu gecə mənə dəymə. Yox, nəyə bağışla? Baxaram. Nəyə bağışla? Baxaram. Yaxşı. Amma 2 gün telefonlarıma cavab verməyəcəm. Yox, 2 gün yox da, 2 gün çoxdur. Dedim, yox. Yaxşı, baxsın, indi bilməmişik. Yer gez, küdəşərəm. Yaxşı. Küdəşərəm. Yaxşı, şura dönüm. Qaynatan da yekə kişidir, bütün günü düşünməyin dalında. Hara getdim, hara gəldim. İlgi düşünlə məşğul ol. Həyatımı yaşamısan, qoy biz də yaşayaq da. Yekə kişidir. Gəl görüm. Gəl.
Gəl görüm. Sən çox fırıldaq adamsan. Nə adamsan? Fırıldaq adamsan. Yox, ay Məlahət müəllimə, yəni mən neynəmişəm ki, hər dəfə mənə fırıldaqçı deyirsən. Yaxşı, sən əgər fırıldaq deyilsənsə, bizə usta işləməyə gələndə 86-nın 011-ni sürürdün. Hə. Nə sürürdün? 86-nın 011-ni. İndi nə sürürsən? 2. Bəs yaxşı. Bəs yaxşı, sən əgər fırıldaqçı deyilsənsə, necə olur 3 aya 30 il qabağa düşürsən? Neçə aya 30 il qabağa düşürsən? 3 aya 30 il qabağa düşürsən. Yox, salam aleyküm, salam. Salam. Yox, Məlahət müəllimə, mən də yəni neçə ilin ustası işləyirəm də. Yəni mən də o pulları yığıram, Məlahət müəllimə. Mən də özümə bir maşın almalıyam ya yox. Onu bilirəm ki, sən çox fırıldaq adamsan. Mən fırıldaq adam deyiləm. Sən fırıldaq adamsan. Fırıldaq adam deyiləm. Sən elə fırıldaqsan. Fırıldaq deyiləm, Məlahət müəllimə. Əgər mən fırıldaq adamamsa, 3 aydır sənin evində usta kimi işləyirəm. Düzdür? Mən hələ bir dəfə sizə deməmişəm ki, mənim rayonda yaşım düşür, Məlahət müəllimə, mənə icazə verin, yasa gedim. Amma halbuki elə ustalar var ki, yas adından gedir başqa yerdə iş götürürlər. Mən ancaq sizin işinizi görmüşəm. Düz deyirsən. Düz deyirsən, belə söz deməmsən. Yaxşı, mənə bax. İndi mən sənə özüm buradan boyalar seçəcəm. Deyəcəm, hansından istifadə eləmək lazımdır. Yaxşı? Nə deyəcəm? Hansı boyalardan istifadə eləmək lazımdır, onu deyəcəm. Məlahət müəllimə, deyirəm mən ki, gedək boyanı başqa yerdən alaq. Mənim tanışım var, oradan alaq. Bax, görürsən sən necə fırıldaq adamsan? Başqa yerdən aparırsan məni almağa ki, oradan satış eləyib faiz götürəsən, hə? Yox, Məlahət müəllim, siz nə elə düşünürsünüz? Yəni, deyirəm, gedək oradan alaqsa, mənim qohumumdur ona görə. Bilirsən, mən niyə ancaq permalet boyalarından alıram? Niyə? Çünki Türkiyə istehsalıdır və yeganə Türkiyə boyasıdır ki, İngiltərəyə satışı var. Amma İngiltərəni mən bilmirəm. Sən ustasan, bunları məndən yaxşı bilməlisən. Onda bundan götürəlim. Nədir o? Görürsən, bundan bizə lazımdır, bir kutub elə bəs eləyəcək. Bu iç cəbhə boyasıdır da, 2 kutu bundan lazımdır. 2 kutu niyə yemə? Təzəlik aldım bundan, hara qutardı? İstifadə edirik də, Məlahət müəllimə, istifadə edirik də. Sən bəlkə də bax, bunları paçka-paçka alırıq, biz sən satırsan. Satmıram. Sən çox fırıldaq adamsan. Satmırsan ki, gəlib sayacam. Hamısının qutularını gəlib sayacam. Qutularını sayacam? Ya, amma mən fırıldaqçı adam deyirəm. Mən fırıldaqçı adam deyirəm. Sən fırıldaqçısan. Fırıldaqçı adam deyirəm. Sən fırıldaqsan. Sən çox fırıldaqçı adamsan. Fırıldaqçı deyiləm. Fırıldaqçısan. Fırıldaqçı deyiləm. Fırıldaqsan və salam. Yaxşı, gəl görüm. Başqa nə anlasıdır? Boyaları aldıq. Başqa nə? Bu Lagonda daşlarından alaq biz. 10 dənə alsaq bəs eləyər. Adolkin almadım onlardan. Hara yoxa çıxdı bu? Məlahət müəllimə işlənir də. Necə işlənə bilərsən? Necə işlənə bilər? 2 gün ərzində bu boydana daşlar işləndi. İşlənir də. Məlahət müəllimə, sənin evində çox iş var. Sənin evin də asad evdir. Çox iş var. Sən bunları satırsan. Natırsan? Satırsan. Satmıram. Mən evə bugündən kamera yerləşdirib qoyacam. Onda sənin bütün fırıldaqlarını üzə çıxardacam, hamısını da qoyacam sənin qabağına. Bildin? Qoyun. Nə işlən? Всё. İşlərim qısardı bu qədər hamısı, hə? Bəli. Всё. Racif, mən büyündən tövbə edirəm. Həm kamera qoyulur, həm də ta tövbə edirəm. Yox, işin üstə asılacaq Racif. Həm də kamera qoyulur, Məlahət müəllimə kamera qoyulur. Sən özün indi boynunu almazsan başqa məsələ, mən ta yoxam bu işdə. Oldu, təfsir, ta büyündən mən keçdim halala. Dəvə. İstasılacaq. Neyle bir dənəsi bəsdir. Bir dənəsi bəsdir.
Yayımın baş sponsoru Berk Soyuq çayları. Sponsorlar QX Məişət avadanlıqları, Bomba Beloçka tumları, Baku Avtomol, Qardaşlar Mebel, Permalit boyaları. Gülüşü ilə ölkəyə səs salan komedixana indi ölkə sərhədlərini aşır. Başoğlu zil dartacaq. Hər dəfə gəlirəm, o bir dənə mismarım var. Əyirsən, verirsən mənə. İnanırsan, otaq doludur əyri mismarla. Moskva şəhərində möhtəşəm bir konsert proqramı ilə görüşə gəlirik. Bunu evdəki tarışqa bilsə var ha. Güc olma, dur ayağa. Bu səhnələri hələ heç kim heç yerdə görməyib. İlk siz görün, siz də gülün. Yekək sizə bu normal danışıyor nə deyirsən? Konsertimiz aprelin 23-ü Vernadski prospektdə yerləşən Kongres Hall'da olacaq. Sizcə burada bir abstrakt məsələ var, yoxsa yox? Üstüvəl sağlıq, mən biraz naxoşlamışam, iyi bilmirəm. Biletləri kassir.ru. Relax. Mən relaxam. Bu K-laxdır. Və yaxud da ekrandakı QR kodu skan edərək əldə edə bilərsiniz. Biz də baxaq, könlümüz asılsın, nə deyirsən Elçin?